Təşəkkür edirəm dəyərli sənətçilərimizə. Deyil, Quran əllər hər gün qurur, yaradır, bayrağımız günü gündən ucalır, insan baxır, həvəslənir, güc alır. Yaradanım, yaradanlar var olsun, bayrağımı ucaldanlar var olsun. Seyr etdiyizə göz oxşayan yerləri, rəhmətlə anıram babam Heydəri. Onun davamçısı olan rəhbəri dəstəkləyir bütün Azərbaycanım. Yaşa, yaşa, mətin Azərbaycanım, Azərbaycanımız var olsun. Samirə xanım. Siz gəlməmişdən öncə yəqin ki, eşidirdiniz. Biz gözəlliklər haqqında danışırdıq. Hətta biz bu qəsəbəyə gələndə düz yol kənarı görürdük hər vaxt. Amma belə yaxından bu qəsəbədə ilk dəfə də oluruq. Amma bu cür gözəl şəraitdə olmağını hətta Samirə xanımla biz müzakirə edirdik ki, bu cür nə gözəlliklər yaradılıb. Amma sözsüz ki, bu gözəlliklərin bir neçə gözəlliyini də inşallah işğal altında olan torpaqlarımızda qeyd edəcəyik. Daha gözəllər. İnşallah, daha gözəllər inşallah. Sözsüz ki, bu da ki, bizim cənab prezidentimiz İlham Əliyevin səyi nəticəsində, siyasəti nəticəsində biz ona nail olacaq inşallah. İnşallah, inşallah. Açıq Əli, mən deyirəm bir gözəl ana yurdum mahnısı ilə bizim bu dəyərli tamaşaçılarımızla, bu dəyərli insanlarla sağollaşaq. Bayramımız bir daha.